Adam, orada zaten 5 kapı üstüne 2 kapı koyuyorum. Yani halkım için hasta olur, gece gelir, şartta bilmiyor. Ben ona kömektarı geliyorum, ona göreyim. Yani borsuz. Halkım için. Sıfırağı neye çekirsiniz ki? Ha? Dışarıya çekebiliriz. Ben 102, benim işim 102 dedi bilirsin ha? Niye? Niye? Sebep? Türkan'ı vügar bana zorlamak üstünde. Kim? Türkan'ın size verdiği vügar var ha. El eleme gidin veririm ben yine hakime. Ha. Adı zannesin. Ben pulunu verip çıkardım. Ben hükümetten hiç de gizlenmem. Hükümetten gizlenmezsin ama kassa aparatın. Kardeş kassa aparatın gel dur burada gör al verim dediği. Koyarak kassanı. Vatandaşı şikayetine bağlı ne diyebilir? Kimin hangisi vatandaşı? Vügar müəllim. Vügar müəllim yok. Vügar müəllim değil. O kızda atan çıktı. Cemaati atır. Aha. Cemaati harada neçə dənə kızların başına oynatır o. Özü gedib kapıyı boy kafelere girersen dersen bu kadar adlı adam ne tür adamdır? Deməli burada bar ve ahlaksız yuva. Bu haqda ne diyebilirsiniz? O sebt. Onun özü yaradır. Maksiyiz onu. Türkan'dan gelip buraya madiyeci sen kaşkızsan kimsen ben burada ona sen kim idin? Yeri yersizlik salır. Yeri yersizlik. Ben de ona benden o pul istiyor. Madiyesen ben harada işleyeceğim. Elə klinika göstereyim ha. Bak, xahiş edirəm onun da ciddiyə gedilsin ki, o adam məni niyə hədə qorxu gəlir? Yaxşı, bəs buradakı... Mən özüm Xocavənd rayonundanam. Ad familiya yazı zəhmət edirsə. Cəfərov Tahir. Bəs buradakı o, deyirsiniz ki, yəni iddia cavab deyirsiniz ki, burada elə bir şey yoxdur. Yaxşı, buradakı biz gördüyümüz, yəni kameranın çəkdiyi, 4-5 tane kız burada ne gezer? O mənlikdə. Biz mənim bura aidiyyət yoxdur onun qardaş. Bax gəlirlər, burada durur istəyən qadır bura. Dururlar burada, buradan çıxıb gedir, hərəsi öz yerinə. Avtobus gəlir bax 21A. Gəlir, minirlər gedirlər. Bura istəyən qadır. Ora 100 dənə qadın gələr. Mən hamısına qadın düz baxıram hamısına. Burada qadındır. Gəlir, istəyən qadır. Mən ona görə, bak, o işə, yani istəyən qadın olduğuna görə qadına gəl burada durun, minir. Biz de reallıqda burada ne baş verirsə gəlib çəkmişik ve bunu etirə biləcəyik ve əlavə olarak insan alverinə, plus vergilər nazirinə ve baş polis idarəsinə. Mənim, hamısı gəlib yoxlayıb. Yox, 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 mən onu, bax, mən ona narazı deyiləm. Yox, mən kadr verəcəm. Dən yox, yox. Çəkdiyim kadr. Sən çəkdiyim var, ha, düz. O kız mənlikdir, bax, onu sana deyiləm, kızlar var, ha, bizlikdir. Yani senin, ne, ben hükümetimizin kanunundan çıxa bilmərəm. Eğer hala bir şey olsa, kızlar al verir. Ondan ben burada, ver bak, ben özüm eş, Qarabağlı ola bilmərəm. O qeyrətimi çəkmərəm da. Gel buraya maşındadır. Cizadıf var bunda maşında. Gedirəm, gedirəm. Deyim maşında cizadıf var. Yok gedirəm. Ay ben... ne istin burada? Niye içimde bunu getirsen aynen? Ben pulunu verdim. Çekadım da! Ola ne yaşıyor burada? Hiç mi? Burada kafede. Ne yaşıyor? Kafede ne yaşıyor? Yarın.